5 saniyədən sonra başına 5 tapançanın soyuq lüləsinin tuşlanacağından xəbərsiz olan gənc geniş prospektdə yolun sağında saxladığı avtomobilinin sükanı arxasındaydı. Aprel ayı idi, gündüz vaxtıydı, yolun işlək hissəsində maşınlar şütür, səki ilə ara sıra insanlar gəlib gedirdi. Hər hansı bir təhlükə və ya təhlükə işartısı yox idi. Heç kəs 5 saniyədən sonra burada detektiv filmlərinin səhnəsini xatırladan bir durumun yaranacağını düşünməzdi. Sükan arxasındakı şəxs bir polis maşınının sürətlə gəlib, manevr edərək onun avtomobilinin önündə saxladığını fərq edəndə artıq gec idi. 1-2 saniyənin içində daha bir polis maşını ondan arxada, biri də düz sol yanında dayandı. Maşınların qapısı eyni vaxtda açıldı və maşından düşənlər dərhal əllərini silahlarına apardılar. Bu cür epizodlar təhlükəli canlıların göz qırpımında yaxalanmasından bəhs edən Hollywood filmlərində olur. Ancaq bura nə Hollywood pavilyonu, nə də New York-dakı Bronx məhəlləsi deyildi. Bura Bakı idi. Bir andaca post patrol maşınlarından tökülüşən operativ əməliyyat qrupuna daxil olan polislərin təslim olmağa çağıraraq tapança tuşladıqları şəxs isə sui-qəsd törətməkdə suçlu bilinərək axtarışda olan 22 yaşlı gənc idi. Artıq onun nə maşınla manevr edərək aradan çıxmağa, nə də belindəki silaha əl atmağa macalı və imkanı yox idi. Əslində buna heç ehtiyac da yox idi. Bir anlıq müqavimət və ya müqavimətə bənzər hərəkət gülləbarına səbəb ola bilərdi. Qurtuluş yox idi. Polislər tapança tuşladıqları şəxsin kimliyini, imkanı olarsa hansı reaksiya verəcəyini bilirdilər. Ona görə də sərvaxt və diqqətli idilər. Tapança lülələrinin tuşlandığı gəncdə polislərin yanlış ünvana gəlmədiklərini, onu səhv salmadıqlarını bilirdi. Kimsə onu tanımış xəbər vermişdi. O sakit idi. İlk növbədə ona görə ki, üzünə tapança tuşlandığı ilk dəfə deyildi. Bundan əvvəl Moskvada, eləcə də Bakıda bir neçə dəfə sinəsinə tuşlanmış tapançanın önündə ölüm qorxusu yaşamış, bir dəfə isə qızmar güllənin acısını kürəyində dadmışdı. İsti qanın köynəyini necə islatdığını hiss etmişdi. Bilirdi ki, odlu silah önündə yeganə düzgün hərəkət soyuqqanlı olmaqdır. Aylardan bəri axtarışda olan, yaxalana biləcəyini hər an gözləyən, hər səhər yuxudan oyananda bu gün də azadlıqdayam deyə düşünən şəxs üçün bu ani ələ keçmə gözlənilməz və dəhşətli bir şey deyildi. O, əvvəlcədən bu yola addım atandan bilirdi ki, bir gün onu həbs edəcək, dəmir barmaqlıqlar arxasına salacaqlar. Sadəcə, bugün bu saat, bu dəqiqə yaxalanması onun planına daxil deyildi. Hərçənd nə vaxt yaxalansa belə düşünəcəkdi. Ən pisi isə variantsızlıq idi. O, polislərə özü tərəfindən heç bir müqavimətin olmayacağına dair işarə verərək avtomobildən indi, əllərini qaldırıb, boynunun arxasında düyünlədi və yaxınlıqdakı polislərə dedi. Heç bir problem yoxdur. Böyüyünüz kimdir, sözüm var. Mayor rütbəli dolu bədənli polis zabiti bir addım önə gəldi, vəziyyətə özünün nəzarət etdiyini, əməliyyat qrupunun rəhbəri olduğunu sezdirdi və dilləndi. Sözünü de 22 yaşlı gənc cavab verdi. Üstümdəki hər şeyi götürə və qeydə almaya bilərsiniz. Rəis, halal xoşunuz olsun. Yaxalanmış gənc barmağındakı bahalı qızıl üzüyə, qolundakı qızıl saata və boynundakı qızıl zəncirə işarə etdi. 5 dəqiqəlik icazə verin, övladımla görüşün, sonra hara istəyirsiniz, aparın. Polis mayoru tərəddüd etmədən, mümkün deyil, dedi. Çünki aylarla axtarılandan sonra 15 saniyə əvvəl çevik əməliyyatla saxlanılan şəxs 2 nəfərin sui-qəsdində təqsirli bilinərək, qırmızı xətlə axtarışda olan üstündə silah gəzdirən təhlükəli cinayətkar sayılırdı. Ona qarşı hər hansı bir güzəşt, yumşaqlıq polislərə poqonlarının sökülməsi bahasına başa gələ bilərdi. Həm də onun bu əlacsız durumdan çıxdıqdan az sonra hansı addım atacağını bilmək olmazdı. Riskli idi. Ələ keçmiş gənc israr etmədi, eləcə boğazında 7 aylıq övladını bir daha heç vaxt görə bilməmək ehtimalının acısını hiss etdi. Polislər icazə versəydilər, bu bəlkə də onların son görüşü olacaq. 1995-ci il idi. Ölkədə edam hökmü ləğv edilməmişdi və rayon məhkəmələri ağır cinayət törətmiş şəxslərə edam hökmü çıxarır, Ali Məhkəmə onu qüvvədə saxlayırdı.
Düzdür, edam hükmü hələlik icra olunmurdu, amma güllə altında yatmaq ömürdən ömür aparırdı. O qolqandalı şəkildə barmaqlıqlı polis maşınına mindiriləndə sonuncu dəfə avtomobillər Şütüyən prospektdə və səkiyə baxdı. 30 saniyə əvvəl təkəmseyrək adamların olduğu səkidə artıq tamaşaçı kütləsi vardı. Onlar bir gəncin qandallanması epizoduna baxırdılar. Kimsə desəydi ki, bir şey yoxdur, film çəkirik, çoxları inanacaq. Saxlanılan şəxs şərti olaraq Məhbəs illəri adlana biləcək filmin 22 il çəkəcəyini, uzun bir seriala dönəcəyini bilmirdi. Maşın yerindən tərpənəndə polislərdən biri belə dedi. Sənin də kitabın belə bağlandı, qulu. Patrol maşınında oturan gənc başını qaldırmadan astaca səsləndi. Mən qulu deyiləm. Mən quluyam.